Dəyərli izləyicilərimiz, daxil olmuşuq mənzilə. Doğru mənzilimiz yerləşir Xırdalan şəhərində, bir sansa 3 saylı məktəbin yanında. Göstərəcəm birbaşa pəncərədən baxanda 3 saylı məktəbdir. Əsas giriş hissəsi buradır. Yerləri siz döşəmədə təqdim edək. Girişdə sol tərəfdə hamam sanuzel, duş kabininə kimi hamısı yığılıb, hazırdır, hazır vəziyyətdədir. Ümumi sahəsi 61 kvadratdan ibarətdir, qiyməti də əla bir dənə qiymətdir. Burada yerləşir evin uşaq yataq otağı. Belə bir uşaq yataq otağı var. Özünün bax orada forçkası var, forçka qoyublar. Belə səliqəli, təmirli, yerləri isti döşəmə. Bir dənə bax belə bir geniş dolab yığılıb. İçində rahatlıqla bax görürsüz. Artıq əşyalarınızı, paltarlarınızı yığa bilərsiniz. Burada yerləşir evin yataq otağı. Geniş bir dənə yataq otağı var. 61 kvadratdır. 13 mərtəbəli binanın 6-cı mərtəbəsində yerləşir. Tam təmirlidir. 3 saylı məktəbin yanında göstər balkonun. Balkondur. Balkondan görsənən yer 3 saylı məktəbdir. Gizli işıqlardır, lüstrüdür, pərdəsidir, hamısı hazırdır. Görürsünüz, geniş bir dənə dəhlizi var. Həqiqətən dəhliz sistemi çox genişdir. Bir dənə də belə bir geniş, səliqəli, tam təmirli, gizli işığı olan, lüstrü olan, pərdəsi olan qonaq otağı və qonaq otağının da burada baş tərəfində yerləşir evin mətbəx hissəsi. Mətbəx mebeli, qazı, aspiratoru hamısı hazırdır. Bax, soyuducunun yeridir, paltar yuyanın yeridir, qazıdır, gizli aspiratorudur, quraşdırılıb hamısı. Satış qiyməti isə təyin edilib bu mənzil üçün 99 min manat. Bütün sənədləşmənin xərci ev sahibi tərəfindən qarşılanacaq. Real alıcılar da gəlsin yerində baxsın, endirim olacaq. Sağ olun, özünüzdən müğayət olun, videoları bəyənin.